Naxçıvanlı azarkeşdə isə qapıçının adını çəkirlər dəstək olmaq üçün. İndi isə Akşin Paşayev ötürmək. Baxaq və gol! Real Necəfov! Real Necəfov! Yarın finalda çox önəmli bir gol. Və... Real Necəfovun golu və bombardir öz sözünü dedi. Səhv eləmirəmsə 14-cü golu idi bu Realın. Region Ligasında bu mövsümdə və bombardir öz sözünü deyir.